Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyanın tərəfdarlarının Yerevanın Maltiya Sebastiya rayonundakı yürüyüşü zamanı əlbəyaxa dava olub. Ermənistan mətbuatına istinadla xəbər verir ki, dava Paşinyanın tərəfdarları ilə çiçəklənən Ermənistan partiyasının qərargahının əməkdaşları arasında olub. Qeyd edilir ki, hər şey mübahisə ilə başlayıb. Tərəflər sonra yumruq davasına çıxıblar. Qarşı durmaya polis əməkdaşları müdaxilə etməli olub. Onlar dava iştirakçılarını ayırıblar. Zor,